Öten gün koronavirüsün geniş yayıldığı Çin'in Wuhan şehrinde yaşayan Ukrayna vatandaşları Kiev'e təxliyə olunublar. Bir gaz Qafqaz İnfo'ya istinadən xəbər verir ki, 3 ildir Çin'de yaşayıp işleyen Anastasiya Zinchenko, Pomeriyan cinsinden olan Misha adlı itinə görə şəhəri tərk edə bilməyib. Belə ki, Çin hökuməti Anastasiya'ya 6 ay önce aldığı itini özü ile Ukrayna'ya aparmağa icazə verməyib. Ukrayna'nın Çin'deki səfirliyi açıklama yayarak bildirib ki, Nişanın sahibi ile Çin'den çıxarılması için ellerinden geleni etseler de Çin səlahiyyətlerinden icazə ala bilməyiblər. Səfirlik bir neçə dəfə Çin'in dövlət orqanlarına müraciət etdi ve Anastasiya'ya iti ile Wuhan'dan uçmak için fürsat vermelerini istedi. Ancak karantin tedbirleri sebebiyle Çin səlahiyyətleri hanım Anastasiya'nın ev heyvanını evakuasiya etmeye razılık vermediler. Buna sebep Anastasiya'nın iti harice aparmak için lazımı senedlerinin olmamasıdır. Səfirlik izah edib ki, Çin Xalq Respublikası ərazisindən ev heyvanlarının ithalı ve ixraz qaydası bu ülkenin səlahiyyətli orqanlarının müstəsna səlahiyyətidir. Əlavə ediblər ki, Anastasiya ev heyvanının müvəqqəti olarak heyvanlar için bir otele yerleştirmeyi təklif ediblər. Amma o bundan imtina edib. Ukraynanın biznes media nəşri yazır ki, Prezident Vladimir Zelenski Anastasiya Zinchenko'ya zəng edib. O, vəziyyəti şəxsən nəzarətinə götürüləcəyinə söz verib. Öz növbəsində Zinchenko yaxın zamanda iti ilə birlikdə vətəninə dönəcəyinə ümid etdiyini söyləyib. Prezident onun Ukraynaya evakuasiya prosesinin artıq hazırlandığını açıqlayıb.